her birinizi. Bugün güzel 11 ayın sultanı olan, 12 ayın sultanı olan Ramazan bayramı münasibetle her birinizi təbrik edirik. Ve bugün burada mühteşem bir tedbir olacak. Qeyd etmek istedim ki, tedbirimiz Qafqaz Media İctimai Birliğinin rəhbəri Azadə Hanım tərəfindən təşkil olunubdur. Ve ümumiyyətlə bu təşkilat, bu İctimai Birliği haqqında sizə kısaca bir məlumat verim. Çünkü birazdan həmin o adı çəkilən xanımı dəvət edəcək, özü sizə danışacaq il boyu və xüsusilə də Ramazan ayı boyunca onlar hansı işlərlə məşğul olurlar. Amma həmin bu Qafqaz Media İctimai Birliği, onu qeyd etmək istəyirəm ki, Ramazan ayında demək olar ki, hər gün Azərbaycanımızın qarış-qarış hər bir bölgəsində xeyriyyə tədbirləri keçiriblər və bu xeyriyyə tədbirləri ilə bütün il boyu davam edir və bunların hamısına Azadə xanım rəhbərlik edir. Və bugünkü tədbirimizin məqsədi odur ki, bugün burada kimsəsiz uşaqlara süfrə açıldı. Bilirsiniz ki, bugün artıq Ramazanın sonuncu günüydü və gün orta, gündüz namazından sonra artıq iftar açılırdı. Və Allah bütün oruç tutanların oruclarını qəbul etsin, dualarımızı qəbul etsin. Və bugün kimsəsiz uşaqlar üçün təşkil olundu bu iftar süfrəsi. Eyni zamanda sənətçi qonaqlarımız olacaq, hansı ki onlar bir-birlərindən gözəl mahnıları ifa edəcəklər. Onlar da öz təbriklərini etmiş olacaqlar. Sağ olsunlar bu xeyriyyəçilik addımları üçün. Və eyni zamanda kimsəsiz uşaqlarla bərabər autizm xəstəliyindən əziyyət çəkən uşaqlar da burada var. Uşaqlarımız hal-hazırda yuxarıdadılar, onlara rəhbərlik edən xanımlarla, bəylərlə bərabərdilər və yuxarıdan digər qonaqlarımız da bizi izləyir. İlk olaraq istəyərdim ki, sözü verək elə Qafqaz Media İctimai Birliyinin rəhbəri Azadə xanıma. Buyursun Azadə xanım bura və siz də lütfən bizim kimsəsiz uşaqlarımızı, eyni zamanda autizm xəstəliyindən əziyyət çəkən uşaqlarımızı bir alqışlayın lütfən. Çox sağ olun, hər birinizə bayram mübarək və Azadə xanım buyurun söz sizdən. Əvvəla Elnarə xanım, mən sizə təşəkkür edirəm ki, siz bugün həzsi idarə eləməyi boynunuza aldınız və mən sizin ananıza da təşəkkür edirəm ki, bu müqəddəs Ramazan günündə məhz bizlərlə, əziz qonaqlar sizlərlədir və doğrudan da müqəddəs Qurani Kərimimizin nazil olduğu 11 ayın sultanı olan bax bu müqəddəs Ramazan bayramında hər bir müsəlman bacı qardaşımın oruç namazı qəbul olsun deyir. Hər birinizə xoş gəldin deyirəm. Və əlbəttə ki, Azuri Ticaret Mərkəzinin rəhbərliyinə təşəkkür eləmək istəyirəm. Və Elgiz Əkbərdən xahiş edirəm ki, səhniyə buyursun. Elgiz, buyur, bura zəhmət olmasa. Çünki Elnarəni burada tək qoymaq olmaz. Salam Azadə xanım, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Bizim balaca balalar orada mı uşaqlar? Ha, çox gözəl, hamınızı salamlayırıq. Ay Allah, ay Allah. Demək olar ki, mən öpürəm, öpürəm, sağ olun. Demək olar ki, bu uşaqların hamısını biz tanıyırıq və mütəmadi olaraq biz onlarla görüşürük və təbii ki, bu görüşləri Azadə xanım təşkil edir. Hər zaman mən təşəkkür edirəm sizə Azadə xanım ki, siz bizim xalqımızın, millətimiz üçün özəl olan bayramlarda həmişə bu körpələri yad edirsiniz, onları yada salırsınız və bizi yığırsınız bura. Bu çox gözəl bir işdir, təşəkkürlər sizə. Və gəlin ki, açılış elədiniz. Hə, Azadə xanımdırsınız, buyurun Azadə xanım. Və mən qeyd etmək istəyirəm, sadəcə Qafqaz Media İctimai Birliyinin 15 ilə yaxın da bu İctimai Birliyi yaratmışıq. Və 2004-cü ildən Dövlət Qeydiyyatına Ədliyyə Nazirliyində alınıbdır və bugünə qədər 387 tədbir keçirmişik ki, onun 380 tədbiri sırf xeyriyyəçilik xarakteri daşıyıbdır. Bəlkə də bunu deməzdim, amma sadəcə istəyirəm ki, bizim bu tədbirin misiyasından başqaları özünə bir ibrət götürsünlər və həmişə belə insanların yanında olsunlar. Allah hamıza yar olsun. Və mən istəyirəm ki, tədbirimizin bu yerində Milli Mətbuat Gününü də burada qeyd etmişik 16 iyulda və həmən tədbirdə bizim iki əməkdaşımız deyərdim, iki qələm dostumuz deyərdim ki, burada olmamışdılar, tədbirə qatıla bilməmişdilər. Ona görə də elə səhnədəkən
istəyirəm ki, Elgiz Əkbər bizim Elmara Təhməzovaya ünvanladığımız diplomu ona təqdim edir. Çox gözəl. Çox gözəl Elmara xanım, təbrik edirik sizi. Bu sizin diplomunuz. Alqışlar sizin üçün. Və Peşəkar Jurnalist nominasiyasının layiqli. Mən deyərdim ki, qələm əhlindən biridir Elmara xanım. Gözəl aparıcıdır. O da hansısa bir tədbiri çəkmək üçün başqa bir dövlətdə idi. Və bizim də ona bir hədiyəmiz var, Ramazan hədiyəmiz var. Xahiş edirəm, Elgiz onu da sən təqdim edir. Çox sağ olun, Azadə xan. Təşəkkür edirəm. Hər zaman var olun, Allah razı olsun. O ki, qaldı hədiyəyə, daha doğrusu diploma. Əslində etiraf etməliyəm ki, bu cür dəyər verdiyiniz üçün çox təşəkkür edirəm. Mən özümü əslində jurnalist saymıram. Çünki fakt budur ki, mən aparıcıyam. Amma qələmi olan jurnalistlərə, özünə hörmət qoyan əsl jurnalistlər, öz adlarını qoruyub saxlaya bilən jurnalistlərə çox böyük hörmətim var. Onların qarşısında baş əyirəm. Onlardan da hər zaman öyrənirəm. Elə onların ən, belə deyək də, qaymaqları hansı ki bizim televiziyamızın rəhbərləridir. Vahid Mustafayev, Sekula Mustafayev, Nişan Məlim Ağayev. Və mən çox sevinirəm ki, 10 illik televiziya fəaliyyətində mənim qismətim Aynəs televiziyasından keçdi. Mən bu insanlardan dərs aldım. Mən Elgizi tanıdım Aynəsdə. Elgizin vasitəsilə sizi tanıdım və bugün mən buradayam. Bu işi mənə həval etdiyiniz üçün çox təşəkkür edirəm və hədiyəni verdiyiniz üçün çox təşəkkür edirəm. Var olun hər zaman. Və məclisimizin bu yerində mən istəyirəm ki, bu möhtəşəm səhnəyə elə mən deyərdim, valla, möhtəşəm bir insanı dəvət etmək istəyirəm. Qeyri-hökumət təşkilatları Vətəndaş Cəmiyyətinin Cəmiyyəti adlı bir jurnalın baş redaktoru. Hamımızın özünə müəllim, örnək saydığı Səfər Alışarlını alqışlarınızla bura dəvət edeyim. Səfər müəllim, buyurun, xahiş edirəm. Səfər müəllim də 16 iyul burada olmadığına görə biz onu indi fürsət keçib əlimizə. Firdosi müəllim, çox sağ olun ki, bu fürsəti bizə vermişsiniz ki, yenə biz bu işlərlə məşğul olalım. Səfər müəllimə reytingli jurnalist mükafatını təqdim etməyə özümə bir borc bildim. Və Səfər müəllim, həmişə sizlər bizi axtarmışsınız, bugün də biz sizi axtarırıq və bu kiçik hədiyəni də bizdən qəbul etmənizi rica edirik. Buyurun, söz sizindir. Təşəkkür edirəm. Biz Azadə xanıma rəhbərliyi də edirik. Qaz Media İctimai Birliyini həmişə dəstəkləmişik. 2008-ci ildən bəri hücumələrə Dövlət Dövlət Həstəri Şurası təşkilatı öncül və etibarlı partnerlərdən biri kimi dəstəkləyir. Ondan sonra da istəyirəm ki, bu layihələrini dəstəkləyir. Sizə uğurlar, çox sağ olun. Sağ olun. Çox sağ olun, Səfər müəllim. Allah razı olsun. Və mən Elgizdən xahiş etmək istəyirəm ki, biz birgə üçümüzlə bura dəvət edək. Bizə bu böyük səhnəni, deyək ki, bu tədbirim üçün hər məqam vermiş Firdosi müəllimi dəvət edək. Və ona təşəkkürümüzü bildirək ki, rəhbərliyə bizim adımızdan bir təşəkkür ünvanlasın inşallah. Çox güzel, çox güzel. Firdosi müəllim, çox şadam ki, ikinci dəfə sizinlə burada səhnə bölüşürəm. Və bu məkanı bizə bəxş edən şəxslər. Çox güzel. Mən təşəkkür edirəm sizə. Bu kiçik təşəkkür məktubuna rica edirəm öz arxivinizdə. İnşallah ki, bir yerini tutar. Buyurun, söz sizin. Azərli xanım, çox sağ olun. Kiçik bir düzəliş eləmək istəyirəm ki, mən sadəcə olaraq Azov Ticaret Mərkəzinin, Alış-Veriş Mərkəzinin marketing direktoruyam. Mən sizdən gələn istəyi bizim idarə heyətini bildirdikdə hər kəs belə cani gördükdən razı qəbul elədi sevinclə. Siz çox sağ olun ki, bu uşaqları, kiçik dostlarımızın sevincini bölməyi bizə də bəxş eləmişsiniz. Onların az da olsa, belə deyək də, sevinclərində iştirak eləmək xoşbəxtliyini bizə bəxş eləmişsiniz. Çox sağ olun. Hər zaman tədbirlərinizə sizə uğurlar arzulayıram. Mən xüsusilə təbii ki, bu məkanın xüsusi bir reklama ehtiyacı yoxdur. Çünki artıq şəhərimizdə çox populyar bir məkandır. Xanımların, bəylərin, bilirsiniz də, biz yəni Azərbaycan xalqıyıq da. Geyinməyi xoşlayırıq, yeməyi xoşlayırıq. Ona görə də elə
uşaqlarımızın əyləncəsi üçün də gəlirsiniz bax bu məkana və burada çox gözəl səhərdən axşama qədər gününüzü keçirirsiniz. Çox sağ olun, təşəkkürlər, təbrik edirik. Mən bir şey əlavə etmək istəyirəm ki, mən bu məkana hər dəfə gələndə doğrudan da zövq almaqla yanaşı, burada olan işçilərin, çalışanların, insanlarla münasibətindən çox razı qalmışam. Ona görə də təşəkkür edirik sizə. Nümunəvi bir məkandır. Çox sağ olun. Çox sağ olun, təbrik edirik. Eyni zamanda müxtəlif telekanallardan bura dəvət olunublar. Gəliblər, sağ olsunlar, var olsunlar bizim həmkarlarımız. Yorulmayasınız.